Dəyərli izləyicilərimiz, bütün əşyalarla birlikdə elektronika xaric sadəcə kondisioner qalacaq. Deməli, qazı, suyu, işığı qaydasında olan, kupçası qaydasında olan Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında. Bugünkü gün məktəbə bundan yaxın ev yoxdur. 150 metr məsafədə 2 otaqdan ibarət 6 qarajlı evimizdə, hörmətli izləyicilərimiz. Əşyalarla birlikdə kupçalı 2 otaqdan ibarət həyət evimiz satılır, dəyərli izləyicilərimiz. Çox qəşəng evdir, köhnənin evidir, oturuşmuş evdir. Deməli, həm burada xırda bir həyətyanı sahəsi var, həm də altında qarajı var, dəyərli izləyicilərimiz. Qiyməti 46.500 manata təklif olunur. Masazır qəsəbəsində çox qəşəng məhəllənin birindədir. Bax, kanalizasiya, kanalizasiyada falan heç problem olur burada. Nəsə? Kanalizasiyada zətdə problem olur. Qətiyyən. Qətiyyən. Kişi Təzə qonşudur xətt burada. Var, durbanı Hə. görsə, durban çoxladır. Bura Gəl göstərək. Bax. Ana xətt budur verilən keçirdi. Aha. Bu köndələn xətt də bu ilə. Ay sağ ol. Sadəcə yüzlüklə mən Yüzlük. qoymadım. Nəmişlik falan var burada. Nəmişlik yoxdur. Nəmişlik bax bu boyda sel yağdı. Bir damcı, Trapı var da burada. bir damcı evə su düşmürdü. Bir damcı. Əla, sağ ol, ağsaqqal, sağ ol. Burası sadəcə aşağı mərtəbəyə əl cəzirsə ev Ha, kimi də düzdür. düzəltmək mümkündür. Burada nə işlər görülüb? Ağsaqqal, sənə bir sual verim. Məsələn, görürsən deyirsən ana turba, ana lina, Sağ ana ol, yol. sağ ol. Niyə heç nə ata ilə bağlı heç nə yoxdur? Bu niyə belə? Bax beton rigerləri, hamam sanuzelinin altı betonlanıb, steqlavatına qədər olunub. Gidroforu, çəni, suyu Fundament patlayanlı, gidrofor, çən, su. Sən. Əla. Qiyməti 46.500-dür. Ağsaqqal da qonşudur burada. Sağ olsun. Yaxşı qonşu axtaranlar gəlsinlər. Kişi mehriban kişidir. Sağ olun, salamat qalın.